Zilhiccənin 8-i idi, hamı həccə gəlirdi. İmam oradan çıxırdı. Niyə? Yezid Məlun xəbər göndərmişdi ki, Kəbə divarlarına yapışmış olsa belə neyiniyor? Öldürün. Ona görə o başa saldı cəmaata ki, həcc Allah evinə təvaf eləmək quru fırlanmaqdır. Bir nəfər çıxdı, dedi ki, ay cəmaat, ay həcclər, quru Kəbənin başına fırlanırsınız, Kəbənin ruhu Kəbədən ayrılıb gedir. Zamanın imamını tək buraxırsınız. Amma mərifətsiz o möminlər budur, mərifət olmayan dindarlar budur. Halbuki hədis var imamdan ki, müminin qəlbi səndən şərafətli deyikən. Səndən şərafətli heç nə yoxdur. Amma müminin qəlbi, müminin izzəti səndən də şərafətli. Bu hələ möminliyi qalsın bir qırağa. Bu Allahın hüccətidir. Peyğəmbərin balasıdır. Bunu ölümlə hədəliyirlər. Bu kişi oradan hicrət eləyir, gedir. Amma cəmaat axışır Kəbənin başına fırlanmağa. Mərifəti olmayan dindarlar.